Türkiye'nin İstanbul şehrinde avtobus qəza yoxuyub. Yeni Avaz komsözcüyə istinadla xəbər verir ki, hadisə şəhərin Beyköz rayonunda qeydə alıb. Belə ki, avtobus dərəyə aşıb və nəticədə sürücü ilə sərnişinlərdən biri dünyasını dəyişib. Xeyli sayda yaralının olduğu bildirilir. Hadisə yerinə onlarla təcili tibbi yardım avtomobili və tibb işçiləri göndərilib. Unun və çörəyin qiymətinin süni şəkildə artırılmasının qarşısının alınması üçün qabaqlayıcı tədbirlər görülür. Ekspertlər hesab edir ki, aidiyyatı dövlət qurumlarının apardığı monitorinqlər öz təsirini göstərməkdədir. Əks halda bazarda möhtəkirliyin yaranması qiymət artımını qaçılmaz edərdi. İstehlak bazarına nəzarət edilərək möhtəkirlik hallarının qarşısı alınır. Un və çörəyin qiymətinin süni olaraq bahalaşmaması üçün bütün qabaqlayıcı tədbirlər görülür. İqtisadiyyat Nazirliyi yanında Antinhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti monitoring və nəzarət tədbirlərini daha da gücləndirib. Vəziyyətdən sui-istifadə hallarının qətiyyən yol verilməzliyi barədə məlumat verilib.